25 yıldır ben buraya gelmişim. Buradan da mektep görmüşüm, ne bir şey. Bahçe lazımdı buna. Bunların birinci sayfada mektebdi. Buradan 300 tane uşak yığılır buna. Anası bilmir onu uğraşmak için evde öz işini görsün. Kalıp kadın kıylağı bilmiş, çörekin, paltarın, yemeğin pişirsin. Biz bu uşağı atarsın mektebe, mektebden de geldiriz. Bu indi yazdı, sabahla kışta ne olacak, bu halkın balaları ne olacak? O da öyle bir yerde ki, uşağı mektebde çıkmakla asfaltın kırağın var. Bunun biri vurmandan sonra, o validen neyine verdi ki? Klinikası yoxdur. Yəni adi bir qəsəbənin ki, qəziz köşkü yoxdursa, bu qəsəbə savadsığa doğru gedir. Bu qədər əhali var, bu qədər tələbəsi var. Bir dəfə də olsa, bir qəzət oxuyan, bir kitabın yoxdur. Niyə? Çünki təhsil verən yoxdur. Bir nəfər gəlir təhsil nazirinə. Misal üçün, bu yer, 1 metr yeri siz üçün məktəb olacaq. 3 kilometr yol gedirlər uşaqlar, əziyyət çəkirlər. Haberimiz var, Adalet üzrə Təhsil Nazirliyinə müraciət olunubdur. Oradan cavab gözləyirik. Ona uyğun da hərəkət tədbirlər görüləcək. Adi taksiyə sifariş edin ki, qəsəbə deyil, oranı tanımırıq. Poştumuz belə yoxdur, bazarımız yoxdur. Bir dənə başarı dərmanı, biz 5 manat taksiyə verək, 50 qəpiyə dərmana verək.